Azər Kitab Kitab Mərkəzində 1918-ci il 31 mart günü ermənilərin azərbaycanlılara qarşı törətdiyi soyqırımla bağlı tədbir keçirildi. Tədbirdə soyqırım hadisələrini əks etdirən rəsimlər də nümayiş etdirildi. Bu tədbirdə bizim ziyalılarımız, tarixçi alimlərimiz, araşdırmacılarımız, tələbə və gənclər iştirak edirlər. Tədbirimiz onlayn formatda keçirilir, o cümlədən. Və məqsədimiz, məramımız da başımıza gələn bu hadisələri bütün dünya ictimaiyyətinə çatdırmaqdır. Tədbirdə iştirak edən tarixçi alim Xaqani İsmail jurnalistlər açıqlamasında bildirdi ki, mart hadisələri haqqında bu kimi tədbirlərin keçirilməsi və dünya ictimaiyyətinə çatdırılması vacibdir. Deməli, soyqırım bir cinayətdir. Soyqırımı törədən tərəf var, soyqırıma uğrayan tərəf var. Soyqırımı törədən tərəfi də biz bilirik, sübut edirik. Uğrayan tərəfi də. Amma onlar heç soyqırım törətmək yox, hər hansı bir erməniyə qarşı, hansı bir belə cinayət hadisəsi olan etnik zəmində hər hansı bir hadisəni sübut edə bilmirlər. Bunu da sübut edir, deməli, Britaniya Xarici İşlər Nazirliyinin fondlarındakı olan sənədlər, onları da biz yəni öz kitablarımızda önə sürürük. Başqa sözlə, əlimizdə yetərli qədər sübutlar var. Biz beynəlxalq konfranslar keçirməliyik və parlamentlərə bu tələbləri ötürməliyik.